Axşamınız xeyir olsun. Əziz qonaqlar, möhtərəm səfirlər, xanım Aurelien. Bonne soirée, chers invités, chers collègues, madame l'ambassadrice. Sizə hər birinizi bugün bu gözəl sərgini görməyə çox şadam. İstərdim sərgi haqqında bir məlumat verim sizə. Bizim bu artıq bir neçənci dəfədir biz əməkdaşlıq edirik Fransız səfirliyi ilə, Fransız institutu ilə. Je suis très heureux de vous voir et je voulais dire quelques mots sur cette exposition. En fait, on organise périodiquement ce genre d'exposition avec bien sûr en partenariat avec l'Institut français d'Azerbaïdjan. Və hər il olduğu kimi Frankofoniya həftəsini dəstəkləmək bizim üçün çox böyük maraq kəsb edir və biz daima dəstək olaraq bu biri-birindən rəngarəng olan tədbirlərə katılmağa çox şadıq. Et bien sûr que de notre côté, on était très heureux de soutenir les semaines de francophonie en Azerbaïdjan. Bien sûr que ces semaines de francophonie couvrent plusieurs événements qui sont très variés de l'un des autres. Bugün də gözəl fotoğraf, istedadlı fotoğraf Maya Bagirovanın sərgisində iştirak edirik. Maya Bagirova haqqında bir cümlə demək istərdim. Xanım Azərbaycanlıdır və Fransada çalışır, oxuyur və təhsilini orada bitirir. Və gözəl Fransa haqqında bir kolleksiya yaradır. Donc cette exposition est consacrée à des photos qui ont été réalisées par madame Maya Bagirova. Je veux parler d'elle pour dire quelques mots sur madame Maya Bagirova. Elle étudie, elle fait ses études en France, elle y travaille. Elle a aussi réalisé cette collection de photos. Sərginin adı Paris'dir. Lakin bu fərqli Paris'dir. Bu turistik Paris deyil. Bu məhz Parisin abu-havası, Parisin gözəlliyini bu günləri biz sizinlə müşahidə edə bilərik bu əsərlərdə. Bien sûr que cette exposition s'appelle Paris, mais c'est pas un Paris touristique, mais Paris bien différent, parce qu'on voit l'état d'esprit de cette ville sur cette photo. Çox danışmağı sevmirəm və bizim hörmətli qonağımıza sözü vermək istərdim. Madame Aurelien, Fransanın Azərbaycandakı səfirinə sözünü verirəm. Buyurun, xanım Aurelien. Bien sûr que je ne vais pas parler beaucoup et je passe la parole à madame l'ambassadrice de France en Azerbaïdjan, à madame Aurélien Bouchez. Merci, cher Dana Jvanov. Merci aussi de votre accueil parce que c'est toujours un grand plaisir de se trouver à l'Art Council et je suis infiniment heureuse que cette nouvelle manifestation, ce nouvel événement dans le cadre des semaines de la francophonie se déroule ici ce soir. Çox sağ olun cənab Dadaş Məmmədov və mən öz tərəfimdən çox şadam ki, belə bir tədbir Art Council-da davam edir və bu tədbir Azərbaycanda frankofoni həftələri çərçivəsində baş tutur. Je suis heureuse aussi de voir que la francophonie remporte un tel succès ici. Il y a 14 ambassades qui participent à ces manifestations. Et ce soir, nous avons l'occasion de rendre hommage à une jeune femme azerbaïdjanaise qui est à la fois une artiste et une grande professionnelle, une grande photographe. Elle est azerbaïdjanaise et elle a réussi en France. Və çox şadam ki, belə bir tədbir burada keçirilir və təbii ki, bu tədbir 14 səfirliyin birgə dəstəyə nəticəsində ərsəyə gəlmişdir. Və təbii ki, öz növbəmdə xanım Maya Bagirova öz minnətlarını bildirirəm və Maya Bagirova Azərbaycanlıdır və sənətkardır və belə bir tədbirin keçirilməsində belə bir fotosərginin həyata keçirmişdir. Elle a réussi beaucoup de choses. D'abord, elle est allée en France. Elle ne parlait pas français. Maintenant, elle parle très bien français. Artıq Fransada olanda xanım Maya Bagirova fransız dilini bilmirdi, artıq indi fransızca danışır. Ensuite, quand elle est partie en France, elle avait commencé à étudier la photographie, mais c'est en France qu'elle a poursuivi sa formation et qu'elle a remporté des grands prix internationaux. Və Fransada təhsilini davam etdi və Fransada olduğu müddətdə böyük mükafatlara sahib olmuşdur. Notamment, elle a remporté la médaille d'or en 2015 à l'occasion du salon de la Société nationale des beaux-arts qui se tient chaque année au Carrousel du Louvre. Və 2015-ci ildə xanım Maya Bagirova Karusel Louvre'da hər il keçirən
keçirilən deməli Milli İncəsənət cəmiyyətinin tərəfindən deməli qızıl medala layiq görülmüşdür. Et en 2018, elle a remporté le Grand Prix étudiant de la revue Paris Match, qui est un concours extrêmement prestigieux. Və 2018-ci ildə Paris Match deməli jurnalının deməli konkursuna, deməli müsabiqəsində deməli bir mükafata layiq görülmüşdür. Çox prestijli bir deməli tədbir idi. Alors, ce concours est prestigieux aussi parce que la revue Paris Match est une revue déjà très ancienne en France, qui a toujours été à l'avant-garde en quelque sorte de l'actualité. C'est une revue prestigieuse et cette revue, impressionnée par le talent de Madame Bagirova, en a fait une de ses collaboratrices régulières. Et c'est un honneur pour n'importe quel photographe, qu'il soit français ou étranger, d'être embauché par Paris Match. Bravo. Və qeyd etmək istərdim ki, Paris Match tərəfindən, jurnalı tərəfindən keçirilən bu müsabiqə deməli Geta qədimlərin kökləri vardır. Kökləri vardır və çox böyük uğur və şərəfdir ki, xanım Maya Bağırova belə bir deməli bu jurnalın deməli jurnal üçün işləri və çalışır. Je voudrais souligner que Madame Bagirova connaît bien la France maintenant, mais elle a manifestement un amour particulier pour Paris. Le point commun de toutes ces photographies, c'est Paris. Paris tel qu'elle le vit, le ressent. Je crois que là-dessus, je ne vous en dirai pas davantage. La qualité des photos parle par elle-même. Je vous laisse les découvrir. Və təbii ki, burada deməli Maya Bağırov Fransada yaşayır və bununla belə buradakı şəkillər təbii ki, Fransanı göstərir və bunun yaşadığı, hiss elədiyi deməli bu şəkillərdə görülür olur. Yəni bu şəkillərin keyfiyyəti artıq sübut edir ki, özünüz də yəni bununla şahid ola bilərsiniz. Şəkillər daha Paris haqqında müəyyən təsəvvürləriniz ola bilər. Voilà, je vous souhaite beaucoup de plaisir à découvrir cette exposition et je conclus en remerciant nos partenaires. D'abord, encore une fois, merci à l'Art Council, à Dadash Mamadov pour cette belle occasion de travailler une fois de plus ensemble. Və sonda deməli bu sərgini kəşf etmək sizə dəvət edirəm və həmçinin öz tərəfdaşlarımıza, Art Council-a, öz millətlərə birlikdə çalışmağa həmişə hazırdır. Merci aussi à Shabian Wines pour avoir alimenté généreusement le buffet qui nous permet de vous accueillir dans la tradition d'hospitalité avec du bon vin, tradition commune à la France et à l'Azerbaïdjan. Və həmçinin Şabiyan deməli çaxırlarına, şərablarına öz minnətdarlıq edirəm ki, belə bir büfetə deməli öz töhfəsini vermişdir. Təbii ki, bu həmçinin deməli Fransız və Azərbaycan partnərlərinin bilinməsi kimi göstərir. Merci à Aquavita et à son propriétaire, Fouad Mediev, pour nous avoir fourni les autres boissons qui témoignent de la qualité du terroir azerbaïdjanais. Və həmçinin Aquavita'nın deməli rəhbəri Fuad müəllimə öz minnətdarlığımı bildirirəm ki, bu lazım olan deməli yeni məhsullarını bizi təmin etmişdir. Et merci à l'IFA, à l'Institut français d'Azerbaïdjan et à toute son équipe pour l'organisation de ce bel événement. Və həmçinin Fransanın Azərbaycandakı institutuna və onun komandasına təşəkkür edirəm ki, belə bir tədbirin həyata keçirilməsində köməkliyi göstərmişdir. Voilà, je laisse la parole à l'héroïne du jour, à la grande photographe, Madame. Sözü günün qəhrəmanı xanım Maya Bagirova'ya vermək istəyirəm. Hamınızı salamlayıram. Je vous remercie d'être venu. Çok şadam sizin hamınızı burada görməyə. Très heureux de vous voir. Bu mənim birinci foto sərgimdir. Tək foto sərgimdir. Həmişə qrupa olaraq foto sərgilərim keçirir, amma bu ilk dəfə olaraq sərgim keçirilir. C'est ma première exposition qui a été organisée, réalisée par moi. Mais c'était une exposition qui a été toujours organisée par des équipes. Mən böyük minnətdarlığımı bildirirəm Madam Adeliyə, Yoxana və Dadaşa. Çox sağ olun ki, məni dəstək olurlar həmişə və bu sərgini ərsəyə gətiriblər mənə dəstək olaraq. Sərgi... Je remercie Madame l'ambassadrice, M. Yohan et M. Dadash d'avoir soutenu ce projet et d'avoir rendu possible cette exposition.
Bu sərgidə sərgilənən foto şəkillər mənim həyatımın ilində keçirilən fotolardır. Həyatımın ilk ili Parisdə olduğum şəkillərdir. Harada ki, mən hər gün demək olar ki, çıxırdım və şəkil çəkirdim və ancaq özüm özlüyümdəydim və fotoaparatımla idim. Və orada çalışırdım ki, haradasa azadlığı göstərim, haradasa bir kuşlar var burada çoxlu, o haradasa bir azadlığın bir rəmzidir. Hamısı ki, uçmaq istəyir. Pendant la première année de mon séjour en France, bien sûr, et par ces photos, liées à ces photos, bien sûr, je voulais montrer la liberté et des oiseaux. Vous voyez des oiseaux, mais et je pense que les oiseaux sont aussi l'expression de la liberté. C'est une façon de montrer. Və sizə sərgidə öz balaca dünyanızı mənim foto şəkillərimdə tapmağı arzulayıram. Və tapsaz mənə xəbər eləyərsiniz, haradakı sizin öz gözünüzlə gördüyünüz bir əlaməti, bir azadlığı. Mənə bu haqda danışarsınız və mən çox xoşbəxt qız olaram. Çox sağ olun ki, gəlmisiniz. Çox sağ olun ki, bu günü mənimlə keçirirsiniz. Je souhaite que vous découvriez à travers mes photos votre esprit et je souhaite que vous partagiez aussi dans la semaine vos impressions, vos attentes par rapport à ces photos. Merci beaucoup d'être venu. Teşekkür ederiz. Sergini açılıyor.